Salam. Heydər Əliyev Fondunun dəstəyi ilə koxlear implantasiya proqramı çərçivəsində bir qrup eşitmə qüsuru olan şəxslərin əməliyyatı həyata keçirilib. Anadan gəlmə və qazanılmış eşitmə qüsuru olan bu şəxslərin əksəriyyəti uşaqlardır. Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə həyata keçirilən layihə çərçivəsində ilkin olaraq eşitmə qüsuru olan şəxslərin pulsuz müayinələri təşkil edilib, daha sonra təyinatı olan şəxslər əməliyyata cəlb olunub. Layihənin gedişatı və uğurlu nəticələri ilə bağlı həm söhbətim qulaq burun boğaz cərrahı Tural Həkim Hüseynovdur. Tural Həkim, xoş gəlmisiniz. İlk istəyərdim ki, koxlear implant haqqında məlumat verəsiniz, daha sonra digər suallarımıza keçək. Əhalinin doğum illik doğumu nəzərə alsaq 100 min doğuma 0.3% eşitmə qüsurlu xəstələr təşkil edir doğumda. Və bu təqib olaraq Azərbaycanın 300-400 nəfərə yaxın xəstə uşaq deməkdir illik doğumu nəzərə alsaq. Öncələr bu xəstələr eşitmə aparatlarından istifadə edildi və heç bir fayda görmədiyi üçün bunlara 50 illik verildi. 70-ci illərdən başlayaraq dünyada artıq koxlear implantasiya əməliyyatlarına başlanıldı. Koxlear implant dediyimiz aparat iki hissədən ibarətdir. Bir hissəsi əməliyyat vasitəsilə yerləşdirilir daxili qulağa, implant dediyimiz hissə xüsusi elektrodlar vasitəsilə daxil qulaq və sinirin ətrafına yerləşdirilir. Daha sonra xarici parçası yerləşdirildikdən sonra gələn səs dalğalarını elektrik impulsuna çevirir xarici parça və xüsusi ötürücülər vasitəsilə ötürür daxil qulağa və siniri qıcıqlandırdığı üçün də artıq beynin eşitmə mərkəzi səsləri qəbul edir. Və bununla da bu əlilliyin qarşısı alınır və uşaqlar artıq eşitməyə başlayırlar. Bizdə Azərbaycanda bu xəstələr sayı hesabı çox idi, çünki daha öncələr bu əməliyyatlar olunmurdu. Həm cihazın maliyyəsini nəzərə alsaq, 2015-ci ildən artıq Heydər Əliyev Fondunun prezidenti Mehriban xanımın Əliyevanın təşəbbüsü ilə bu əməliyyatlara bu start verildi. 700-dən çox xəstə müayinə olunub bu qüsurla. Və onların içində 200-dən çox xəstə artıq əməliyyat olunub. Bütün xəstələr əməliyyat olunurmu? Xeyr. Çünki müəyyən bir yaş kateqoriyalar var. Onlar çox önəmlidir. Qüsur, eşitmə qüsuru iki cür olur. Bir anadan gəlmə qüsur və daha sonra ilərli yaşlarda qazanılmış da ola bilər. Bu çox önəmlidir. Çünki ilərli yaşda anadan gəlmə qüsuru olan uşaqlar bu implant əməliyyatından fayda görmürlər. Ona görə biz çalışırıq 5 yaşa qədər olan uşaqları bu əməliyyatlara cəlb edək, anadan gəlmə qüsuru olanları. İləri yaşda olan xəstələr, amma artıq danışması olub da iki tərəfi eşitmə itkisi olan xəstələri bu proqrama cəlb eləmişik. Əməliyyat olunduqdan sonra xəstələr artıq eşitməyə başlayır. Amma həmən eşitməyə başlayırlar, doktor, yoxsa bir neçə müddət keçməlidir? İləri yaş olanlar, yəni daha sonra qazanılmış eşitmə qüsuru olanlar artıq səsləri başa düşdükləri üçün və danışması olduğu üçün implant taxılan andan etibarən bütün səsləri eşidir və danışması normala dönür. Lakin anadan gəlmə olanlar, onlar səssiz bir dünyada yaşadıqları üçün birdən-birə onlara səs verdikcə təbii ki, uşaq sevinci də olur, travma da olur, səsləri çox fərqli hiss edirlər. Ona görə də olan müəyyən bir vaxt, yəni ən azı 6 ay ilə 1 il arası rehabilitasiya keçirlər, səsləri alışdırırlar, hərfləri alışdırırlar və ondan sonra artıq danışma mərkəzinə səs getdikcə uşaqlar yavaş-yavaş danışmağa başlayırlar. Doktor, bu problemlə doğulan uşaqlar var və qeyd etdiyiniz kimi daha sonra, yəni qazanılmış deyirlər də, ona daha sonra qazanılmış var. Ümumiyyətlə, mən bilirəm ki, bəzi şeylərə biz qismət deyib üstündən keçirik ki, yəni bu cür doğuldu uşaq, qismət beləymiş. Amma tip o qədər inkişaf eləyib ki, mən düşünürəm ki, genetikanın burada rolu böyükdür və genetik testlər deyə bir anlayış var. Daha sonra hamiləlikdə mütləq və mütləq həkimin göstərişi ilə, təbii ki, burada yaxşı həkiminlə söhbət gedir, mütləq tələb olunan hamiləlikdə testlər, qan testləri, müayinələr olmalıdır. Çünki mən hələ indi bu dəqiqə 21-ci əsr, 2021-ci il və bizim rastlaşdığımız nə olur?
bəzi ana olmağa hazırlaşan xanımlar ya özləri, ya həyat yoldaşları, ya qaynanalar, ya anaların, yaşlı bir nəslin, nə bilim, misal üçün qonşudakı Fatma xalanın deməyinlə heç bir analizlərə getmə. O vaxtı bu yox idi, uşaq da oldu, sağlam, heç ehtiyac yoxdur, həkimlər boş-boş deyir. Gəlin birinci bunu araşdıraq ki, bunun kökü hardan gələ bilər? Çox doğru bir vurgulamadır. Azərbaycanda biz gələn xəstələrin statistikasına baxdıqda, çox uşaqlar qohum evliliyindən dünyaya gələn uşaqlardır. Bu təəssüflər olsun ki, qohum evliliyində yəni, oğlan, ata sağlam, ana sağlam nə problem olacaq ki, deyə bir sual, cavab verirlər xəstələr. Amma hər hansı bir gen, yəni nəsildə bir, xırda bir gendə bir problem olduqda, qohum evləndikdə bu gen bu uşaqda üzə çıxa bilər. Yəni, və doğulan uşaqlarda məsəl üçün bir yaşında çatanda uşaqlar müəyyən bir hərfləri, müəyyən bir sözləri deməlidirlər. Lakin qohum əqraba bunun atası da gec danışıb, anası da gec danışıb, heç bir problem yoxdur və gətirib elə bir mərhələyə çatdırırlar ki, bu uşaqlar artıq gecikirlər, yəni əməliyyat olunmaqda artıq fayda görməyə bilərlər. Hamiləliklərdə bizim ən çox rastlaşdığımız İnsanlar təbii ki, profesional bir həkimə müraciət etmədən hər hansı bir hamilənin bir qızdırılması olduqda və ya soyuqlanması olduqda ağır, çox ağır bir qrup antibiotiklərdən istifadə olunur. Və bu da birbaşa qulağın inkişafında və qulağın sinirinin, qulaq sinirinin inkişafında birbaşa toksik təsir göstərir, zəhərli təsir göstərir. Doğulan uşaq artıq qüsurlu doğulmuş olur. Ona görə də ən önəmli burdan məsləhətimiz ola bilər ki, qohum evliliyində və ya tanış birinci, ikinci dərəcə qohumluqlarda mütləq şəkildə genetik bir araşdırma aparsın. Azərbaycanda bu testlər aparılır, artıq bir neçə xəstəxanada bu testlər aparılır və bu testlərlə ən azından öncədən bilmək olar və nə qədər də erkən bu işin üstünə düşürsə, o qədər də erkən bu problemi həll etmiş oluruq. Digər bir tərəfdən onu da vurgulamaq istəyərdim ki, dünyada artıq hər doğulan uşaq xəstəxanadan çıxmadan otakustik emisyon dediyimiz bir test olunur. Bəli. Necə ki, ilk peyvəndləri vurulur uşağa. Və o tarama testi sayılır da. Bəli. Misal üçün, hal-hazırda bizə verirlər, uşaq doğulduqdan sonra bir kart verirlər, sağlamlıq kartı və orada peyvəndləri, vurduğu peyvəndləri yazılır. Bəli, bəli. Amma xaricdə bu belə deyil, xaricdə bu artıq göz müayinəsi. Bu çanaq oynağının müayinəsi və eşitmə taramasından keçdiyini orada vurulurlar. Azərbaycanda da bu planlanılır. Artıq bu ildən bütün doğum evləri, Azərbaycan Respublikasında bütün xəstəxanada artıq doğulan uşaqlara mütləq şəkildə tarama testi və bu digər müayinələrdən keçmiş olacaq. Və nə qədər erkən aşkarlanırsa, o qədər də erkən bunun üstünə düşülür və olunan əməliyyatdan uşaq fayda görür. Və bu uşaq artıq 50-likdən çıxmış olur. Yəni, insanla koxlər implantı bir 50-lik kimi sayılır. Xeyr, bu artıq 50-likdən çıxmış olur. Çünki bu uşaq erkən normal yaşında, normal həyata qayıdır da. Yəni, 5 yaşında, 6 yaşında heç bir problem, danışmasının heç bir qüsur olmur və normal məktəbə, normal təhsilinə davam edir. Cihaz ömürlükdür, yoxsa o da dəyişilir? Misal üçün, 6 aydan bir, yoxsa ildə bir dəfə, yoxsa bu əməliyyat olunan cihazla qoyulan cihazın fərqi var? Cihazın, bayaq vurguladığım kimi, iki parçadan ibarətdir. Daxili parçası ömürlükdür. Aha, bir dəfə əməliyyat olunur, bəli, bir dəfə qoyulur. Çünki əməliyyat vasitəsi ilə sümüyün içinə yerildildiyi üçün bunu artıq çıxarma şansı yoxdur. Aydındır. Dərinin üstündə kör hissədir, qulaq arxasında olan hissəsi təbii ki, indi texnologiya inkişaf elədikcə yenisi çıxarsa, yenisi, onunla əvəz olunur və ya aparatda bir texniki problem bəli, yaranarsa, bu biz, dəyişilir. Məsələn, biz 10 il, 15 il bundan qabaq qoyulan implantların çöl hissəsinə baxdıqda, uşaqlar məsələn, ağırlıqdan uşağın qulağının şəkli dəyişir, yəni o qədər böyük bir cihazlar idi. Amma son zamanlar artıq elə bir cihazlar çıxıb ki, bütün şirkətlərin artıq bu cihaz növləri var. Saçın içinə, yəni saçlı dəriyə qoyulur və üstün saç ötdüyü gün heç qulaq arxasında aparata da ehtiyac olmur. Aydın. Doktor, uşaq anadan olunan kimi artıq müəyyən olunur da ki, uşaq eşidir, yoxsa ki, eşitmə qüsurludur, yoxsa yox? Biz hal-hazırda bizə gələn xəstələrin çoxu valideynin iləri yaşlarda, aylarda hiss elədiyi üçün gətirilir. Amma bayaq dediyim bu proqram olaraq Azərbaycanda artıq bu başlanacaq icrasında. Bu proqramda artıq biz biləyik ki, bu uşaq xəstəxanadan çıxanda
eşidir və ya eşitmir. Test çox bir mürəkkəb bir test deyil. 2-3 dəqiqə bir vaxt alır. Bəli, qulağa balaca xırda bir probkala signal verilir. Həmən də cavabı alınır. Yəni, bu uşaq eşidir və ya eşitmir. Eşitmirsə, artıq bir sonraki müayinələrə, biraz daha ağır müayinələrə gelir bu şəkildə. Bəs, doktor, biraz əvvəl qeyd elədiniz ki, implantasiya, koxlear implantasiya 5 yaşa kimi mütləq olmalıdır. Çünki 5 yaşdan sonra gec qalınır və artıq bu effektsiz olur. Misal üçün, gecikən valideynlər var, bilməyən valideynlər var. Bəs bu 5 yaşdan sonraki uşaqların aqibəti necə olur? Onlar elə ömürlük qalırlar eşitməyərək? Belə deyək, eşitmə mərkəzində, danışma mərkəzinin arasında bir bağlantı olur. Buna beyin plastisitesi deyirlər. Bunlar 3 yaşa qədər aktiv olur. Yəni 3 yaşa qədər beyin gözlüyü, yəni bu hissənin səs gələcək deyə və danışma inkişaf edəcək deyə. 3 yaşından sonra artıq bu bağlantı qopmaya başlayır. Yəni il keçdikcə bu faiz azalır. Məsəl üçün biz 5 yaşında qoyduğumuz implantla 2 yaşında qoyduğumuz implant xəstəsi arasında çox ciddi fərq var. Onlar daha qüsursuz danışırlar. Amma 5 yaşından sonra artıq bu bağlantı qopmuş olur. Valideynlər bir çox xəstə müraciət edəndə deyirlər ki, ona qoymuşsunuz, bizə də qoyun, biz də fayda görək. Biz başa salırıq ki, bu ağır bir əməliyyatdır, bu yüngül bir əməliyyat deyil. Ağır əməliyyatdır yeri gəlmişkən. Bəli, nə qədər yəni, keçirilir? Əməliyyatın ümumi vaxtı 1 saat, 1 saat yarımdır. Bəs toparlanmaq uşağı? Toparlanma 2 gün xəstəxanada saxlayırıq. 2 gün xəstəxanada saxlayırıq. 1 həftəlik kontrolda saxlayırıq yəni, evdə. Yəni ağır əməliyyatdır. Bəli. Və bunu biz xəstələrə başa salırıq öncədən. Yəni bu qədər ağır bir yola girsiniz, amma fayda görmə şansınız azalır. Yəni bu bizim praktikamıza aid deyil. Bu dünya artıq tibbinin milyonlarca xəstə üstünə apardığı təhqiqatlar. Bu uşaqlar fayda görmürlər. Ona görə də nə qədər erkən bir yaşda saptansa, nə qədər aşkarlansa və erkən yaşda əməliyyat olunsa, o qədər də müsbət effekti alınmış olur. Məsəl üçün, Heydər Əliyev fondunun bu layihəsində 200-dən çox şəxs koxlear implantasiyadan yararlanıb da, bunların içərisində çoxluq uşaqlar təşkil edir, düzdür? Bəli, bəli. Mən bayaq qeydim, 700-dən çox biz xəstə müayinə eləmişik və onların içində biz 200-dən çoxunu artıq əməliyyat eləmişik, çünki bu xəstələrin də 80%-i demək olar ki, uşaqlardır. Doktor, ailədən olan var, misal üçün, 2 uşaqlarsa, 3 uşaqlarsa, 1 uşaqda genetik faktorla əmələ gəlir bu problem, digər uşaqda da özünü göstərir, var? Bəli, bizim əsas ən çox bizim rastlaşdığımız, misal üçün, cənub zonasında elə bir kəndlər var ki, misal, ailə, kəndin 1500-2000-ə yaxın əhalisi var, 90%-i danışmır. Və bu kəndlərdə hamısı qonum qonşuna evlənir və qüsurlu olan insan, qonşu qüsurlu olan insanla evlənir. Cənub tərəflə bu statistikalar bəli, bəli, çox təəssüf olsun ki, ailədə 3 uşaq var, 3-ü də qüsurludur. Və bu uşaqlarda da biz, bunu da vurgulayım, bu uşaqlarda da biz əməliyyat eləməkdən çəkinirik. Niyə? Çünki ailədə danışa biləcək insan yoxdur. Və biz bu implantı qoyduqdan sonra... Ata-ana da danışmır. Ata-ana da danışmır. Və biz bu uşaqlara implantı qoyduqdan sonra bu uşaq yenə gedir evdə bir səssiz mühitdə yaşayır. Və səssiz mühitdə yaşadığı üçün bu implantın heç bir faydası olmur. Ona görə də biz qohum əqrabanı çağırırıq. Yəni bu uşaqlı ya himayəsinə götürən bir, danışa bilən bir qohum əqraba varsa, o zaman artıq əməliyyata razılıq veririk. Çünki başqa cür bunlar heç bir yəni, faydası olmur. Yəni bugün doğrudan təəccübləndiyim bir tərəf var. Bugün dünya yəni bu boyda inkişaf edir. Hər kəsin əlində. Mən əminəm ki, o ailələrdə mütləq və mütləq heç olmasa bir adamda bu cib telefonu var da və bunu yalnız danışmaqdan əlavə internetdə girib bir hansısa məlumatları da əldə etmək olar da. Yəni bir ata-ana danışmaya evlənir. Tamam, Allah sizi xoşbəxt eləsin. 3 uşaq dünyaya gətirirsiniz. Birinci uşağın problemini həll etməmiş, düzgün bir hamiləlik keçirtməmiş, düzgün bir testlər verməmiş, ikinci uşaq, üçüncü uşaq. Yəni siz nə özünüz üçün bir uşaq hazırlaya bildiniz, nə də bir cəmiyyət üçün. Bir. Adətən də burada elə ən çox əziyyəti çəkən də o uşaqlar olur da. Çünki onlar artıq böyüklərin qərarlarına görə dünyaya gəliblər. Heç olmasa dünyaya gətirəndə biraz məsuliyyətlə yanaşmaq lazımdır da. Bilirsiniz, bunun bu tərəfi də var, bir də digər tərəf var, maliyyə problemləri olurdu. Yəni şükür Allaha, əvvəllər olub, bəli, indi ki artıq yəni insanlar gələn müraciət edən insanların çoxu deyir ki, biz bilirik belə bir əməliyyat var, amma
maliyyət cəhətdən bir problemimiz bəli, olduğu bəli. Üçün biz bu işin üstünə düşmək. Amma şükür Allah, yəni 2015-dən sonra artıq bu əməliyyatlar icra olunur və inanın ki, xəstələrin hər şeyi təmənnasızdır. Yəni, həm müayinəsi, bütün bunlar MRT-dən keçirlər, kompüter tomoqrafiyadan keçirlər. Əməliyyatı və cihazlar da çox, qoyulan cihazlar da çox cihaz növləri var. Yəni 5-6-ya qədər növü var, amma seçimi də edəlir. Bəs bu nəyə görə seçilir bu cihazlar, növləri? Seçilməsi həm qoyulan implantın incəliyi, dəridən görsənməsi, alt hissəsi, yəni cərrahi və elektrodların növlərinə görə. Yəni elektrod səslər dəyişir, çünki stereo və mono səslər dəyişir. Daha çox stereo səslər, səsi uşaq təyin eləməsi, sağdan, soldan gəlməsi və keyfiyyətinə görə. İki qulağa da qoyulur, doktor? Yoxsa adətən mən bir görmüşəm uşaqlarda ya da böyüklərdə adətən bir qulaq. İdealı əslində iki qulağa qoymaqdır. Hə, iki qulaq. İki qulağa qoymaqdır, amma xəstələr çox olduğu üçün hələ ki bir qulağa biz icra edirik və uşaq hansı qulağı uyğundur, hansı qulaqdan daha çox tam eşitməsi gedibsə o və hansı əlini istifadə edirsə. Sağ əlini istifadə edirsə sağ qulağı, sol əlini istifadə edirsə sol qulağını. Çünki bu da çox önəmlidir. Uşaq yaş böyüdükcə cihaza qulluq eləyə bilsin, öz-özünə qulluq eləyə bilsin. O da çox önəmli bir şey. Bəs böyüklərdə necədir vəziyyət? Yəni dedi 80% misal üçün uşaqlar təşkil edir, digər 20% böyüklərdir də. 20% böyüklərin içində çox az faizi travmalar təşkil edir. Yəni bu ya başının harası vurması, trav, avtomobil qəzaları. Əksəriyyət anadan gəlmədi elə. Yox, xeyr. 20%-in içində olanların çox təəssüflər olsun ki, bayaq vurguladım mən, səhv müalicə. Yəni, müəyyən bir qrup, gentamitin, kanamitin qrup, antibiotikləri, hər hansı bir qızdırma, pneumoniya, bu səbəblə vurulan antibiotiklər və həkim xəbərdarlığı olunmadan bu antibiotiklər vurulur. Vurduqdan 3 gün sonra qulaq tamamən gedir, 2 qulağın ikisi də. Tamamən şey olurlar, uşaq, insanlar əlil olurlar. Tövsiyələriniz? Tövsiyələrimiz budur. Bax, bugünkü durum göz qarşısındadır. Artıq 2015-ci ildən bu tərəfə Heydər Əliyev Fondunun dəstəyi ilə bu əməliyyatlar, müayinələr, yəni pulsuz həyata keçirilir bizim cəmatımız üçün. Amma istəyərdim ki, bir həkim olaraq tövsiyələrinizi verəsiniz. Qoy bizim insanlar, yəni bugün artıq televiziya var, telefon var, yəni biraz məlumatlı olun da, yəni bu səhvlərə yol verməmək üçün tövsiyələrinizi işitmək istəyərdim. İlk öncə ən önəmli tövsiyə odur ki, hər ana uşaq dünyaya gəldikdən sonra mütləq şəkildə eşitmə taramasından uşağı keçirsinlər. Bu hamiləlik müayinələrində bilinə bilməz də, düzdür, xeyr, doktor? Bilinə Doplerdə, filan heç yerdə. Xeyr, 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 bu bilinə bilmir. Ona görə mütləq şəkildə uşaq doğum evindən çıxmadan, evə yazılmadan mütləq şəkildə bu testlərdən keçsinlər. Yəni, ən azından bu problem olarsa 5 yaşına qədər müəyyən bəli, bir müayinə bəli, daha erkən üstünə düşür və daha bəli. Müsbət nəticə almaq olar. Ən önəmlisi bu uşaq, yəni nə vaxtsa valideyn gec danışıb, bu uşaq da danışacaq deyə bunun belə qulaq ardı eləmək olmaz. Mütləq şəkildə eşitmə tarama testlərindən keçməlidir. İləri yaşda olan xəstələr müalicələrini diqqətli bir şəkildə, yəni önəmli antibiotik, bu saydığımız antibiotiklərdən qaçılmalıdır. Və belə bir problem olduqda vaxt itkisi olmadan mütləq şəkildə eşitmə testindən keçirilməlidir. Aydındır. Doktor, təşəkkür edirəm və qeyd etmək istəyirəm ki, studiyada qonağımız qulaq, burun, boğaz cərrahı Hüseynov Tural həkimi idi. Və xatırladım ki, Heydər Əliyev Fondu koxlear implantasiya proqramını 2015-ci ildən həyata keçirir. Sonrakı dövrdə fondun dəstəyi ilə koxlear implantasiya əməliyyatları davam etdirilib. Bu günə dək fondun proqramı çərçivəsində ölkə üzrə 200-dən çox şəxs koxlear implantasiya əməliyyatına cəlb olunub. Sağlam qalın, dünyanın səsi qulağınızdan əksik olmasın.